Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 1 yanvar 2023-cü ildən 15% artırılaraq 300 manatdan 345 manata çatdırılıb. Daha sonra dövlət müəssisələrində fəaliyyət göstərən şəxslərin də maaşı rəsmi inflyasiya rəqəminə uyğun olaraq 15% məbləğində çoxaldılıb. Özəl sektorda isə vəziyyət bir qədər fərqlidir. Nəzərinizə çatdıraq ki, Dövlət Statistika Komitəsinin son statistik göstərilərinə əsasən, ölkədə muzla çalışanlar 1.070.9 min nəfərdir. Onlardan 905.7 min nəfəri iqtisadiyyatın dövlət sektorunda, 799.2 min nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərir. Manset AS xəbər verir ki, məsələ ilə bağlı Bakı FİSA açıqlama verən Milli Məclisin deputatı Vahid Əhmədov bildirdi ki, heç kəsin də ixtiyarı yoxdur ki, işçiyə minimum həddən aşağı maaş versin.